və önəmli şəhəri Şuşadır. Şərqi Zəngəzur İqtisadi rayonu Cəbrayıl, Kəlbəcər, Qubadlı, Laçın və Zəngilan rayonlarından ibarətdir. 2020-ci ildə 4 Aralık boyu 8 noyabr Şanlı günü Ali Başkomandanlığı günleri Türk Obancı müqaviləçiləri Türk oğlu düşmənlərin bazarlı budur. Bayramı çörəkləri budur. Qalx igid, əskərim, qalx ucalığa, səninlə fəxrədir bu torpaq uçaq. Şuşanın səsi gəlir, dağlar dil açır, Qarabağ Azərbaycandır deyir hər dağ. Sənimin mərd oğulları, üç rəngli bayraq bizimdir. Vətənimin mərd oğulları, üç rəngli bayraq bizimdir. Azad məğrur görünən, bu gözəl vətən bizimdir. Azad məğrur görünən, bu gözəl vətən bizimdir. Şəhiddən ölməzdir axı, ölməmişəm, yaşayıram. Dönüb vətən torpağına, torpağıma qavuşmuşam. Sağlaraq bayrağıma, bayrağıma qavuşmuşam. Mən şəhidəm, ölməmişəm. Külək olub qavuşmuşam vətənimin havasına. Cismim köçüb bu dünyadan, ruhum hər an sizinlədir. Kim ki məni arzulayır, tez gəlməm yuxusuna. Mən şəhidəm, ölməmişəm. Şeirlərdə, qəzəllərdə yaşayıram. Hakkı güçsüz bilip günah günahtır. Gelecek cezanı çekmeyin vakti. Hesabı ahırda kesen millete. Çekil torpağımdan bir yana düşme. Ben şeytanın ümidini güzel milletem. Dünyanı üstüme kaldırdın yeter. Dünyanın derdine özel millete. Bu dünyanın derdine özel millete. Tarih bize bay oklar yurdu güzel eter. Ve yol yaptım, yalnız gerek. Avcılar sağlamlar, gözlerim sizi, sevim sevinlerim. Sizler bizi yaşayın, var olun, eski kardeşler. Var olun, eski kardeşler. Üstüne sözümün kudreti çatmaz. Tanrı'nın sabrı var, hakkı unutmaz. Bir kədərli simadır, süzülürdü yaşdır. Keçdiyi hər kingə qalan üzülürdü. Addımlayır dasta, kədər hər baxışda izlənmək üçün. Kədərliydi üzü, gözü, kədərliydi, susmuşdu. Dərddən sanki yorulmuşdu. Kədərliydi tamam özü, getməyə hünər yox idi. Yollandığı o məkana sanki ümid gözləyirdi. Qaytarsın keçmiş zamana, mənzil başına çatırdı. Yenə qəmli, gözü yaşlı, içində bir ruh yatırdı. Bəmbəyazdı saçı, başı, mənzilin qapısı açıq.
Hər tərəfdə minlər var. Bilirdi ki, onun üçün dünya böyük, mənzil vardır. Başını asta qaldırır, gözünə. Davarlı buz əlləri ilə sığal çəkdi daş üzünə. Şəkili çoxdan çəkdirmişdi, illər öncə sevinc ilə. İndi yaman kədərliydi, həsrət dolmuşdu içinə. Dayandı ayaq tərəfdə, bu şəklə xeyli baxdı. Susmuş ana fəryad etdi, səssiz göz yaşları axdı. Bilirdi ki, şərəfli idi oğlunun keçdiyi bu yol. Arzusu idi gəlin alsın, toy çaldırsın, qaldırsın qol. Anasına baxan gözlə deyirdi ki, Ana, bəsdir. Sənin bu göz yaşların da, kədərin də bilə bəsdir. Mənim yerim bax oradadır, baya çatmazın yanında. İstədiyin an çağırsan, gələcək mən anında. Əsla tənha deyilsən sən, gördüyün hər gənc sənə oğul. Bunu bil ki, hər bir ana doğa bilməz şəhid oğul. nə qədər ki bizim kimi oğullar var, heç bir ana boynu bükük qalmayacaq.